əmək kitabçalarının dövrədən çıxarılmasını biz hədəfləyirik. Bütün fiziki cərimələrin həyata keçirilməsini biz dayandırılması nəzərdə tuturuq. Qarabağın dirçəlişi ilə bağlı ayrıca bir tədbirlər planı var. İstənilən işə götürənin hər hansı bir səhv etmə ehtimalını biz minimuma yendirəcəyik. Biz 2021-ci ilə aid olan da tədbirlər planımız təsdiq olunubdur. Bizim bütün məşğulluq tədbirlərimizin böyük əksəriyyətinin işğaldan azad edilmiş ərazilərin bərpasına və bizim məcburi köçkünlərimizə sosial vəziyyətinin yaxşılaşdırılması, eyni zamanda yenə də şəhid ailəsi və müharibə əlil və iştirakçılarının sosial təminatın yaxşılaşdırılmasına, məşğulluğun təmin olunmasına istiqamətlənəcəkdir. Əmək və məşğulluq alt sisteminin tətbiqini nəzərdə tuturuq. Eyni zamanda biz elektron birjanın tətbiqini nəzərdə tuturuq. Yaxın vaxtlarda ölkənin məşğulluq xəritəsi tətbiq olunacaqdır. Yaxın vaxtlarda bizim monitoring və səyyar yoxlama sistemimiz tətbiq olunacaqdır. İctimai işlərin həyata keçirilməsi üçün Works.gov az dediyimiz yeni bir platforma işə düşəcəkdir. Bunların hamısı mən əminəm ki, bizim məşğulluq xidmətlərinin əl çatanlığını artıracaqdır və qeyd olunan kateqoriyalarda təbii ki, bundan ən çox faydalananlardan olacaqdır. Mən burada əmək haqqının birgə maliyyələşməsini xüsusi vurğulamaq istəyirəm. Bu proqram son 3 ildə qanunvericiliklə nəzərdə tutulmasına baxmayaraq, avqust ayından biz bu yumşaltmaya, son yumşaltmaya nail olduqdan sonra bu proqramın icrasına başladıq. Biz həm özəl sektora böyük bir dəstək verməyi hədəfləyirik. Qarabağın dirçəlişi ilə bağlı ayrıca bir tədbirlər planı var, ayrıca bir konsepsiya hazırlanmışdır və bu konsepsiya uyğun olaraq qeyd olunan hər bir regionun potensialı dəyərləndirilmişdir. Hansı regionda hansı prioritet istiqamətlərin olması müəyyənləşdirilmişdir. Təbii ki, məşğulluq sahəsində bir qədər çətindir indidən o təhlillər aparmaq, amma bizim ilkin təhlillərimiz var. Hansı istiqamətlərdə biz hansı bizneslərin yaradılmasını, özünü məşğulluğun hansı istiqamətlərdə olması, bunlar artıq bizdə formalaşıbdır. Təbii ki, bu il ərzində təkmilləşdiriləcəkdir, yenilənəcəkdir. Çünki bilirsiniz ki, bu elə bir istiqamətdir ki, bunun dəqiq proqnozu üçün, dəqiq təhlili üçün bir neçə ilin təcrübəsinə, bir neçə ilin təhlilinə ehtiyac var. Haqqı ödənilən ictimai işlərin orada biz geniş tətbiqini planlaşdırırıq və nəzərdə tuturuq. Burada bilirsiniz ki, o sahələrdə həm abadlıq işlərinə, ağac əkmələr və digər təmizlik işlərinə çox ehtiyac vardır və biz də haqqı ödənilən ictimai işlər istiqamətində bizim işçilərimizin bu sahədə olan əmək qüvvəsinin böyük ölçüdə ora yönləndirilməsini və qısa müddətdə də orada ciddi belə abadlıq işlərinin həyata keçirilməsini düşünürük və düşünürəm ki, bununla bağlı da işçi qrupunda və tədbirlər planında ayrıca bir maddə nəzərdə tutulubdur. Ora köklü əhalinin yerləşdirilməsindən bağlı məlumatlarımız hələ ki tam dəqiqləşməyibdir. Bilirsiniz ki, orada müəyyən təmizləmə işlər aparılmalıdır, müəyyən infrastruktur yaradılmalıdır, müəyyən sosial müəssislərin yaradılması və digər məsələlər olmalıdır. Biz Şuşa şəhərində Dost Agentliyinin mərkəzinin açmasını planlaşdırırıq. Məşğul şəxslərin reyestrini yaratmaq istəyirik. Bu reyestr nəticəsində biz ölkə əhalisinin istənilən qrupunu ölkə kateqoriyasından seçmək və dövlətin istənilən layihəsinin proqramını həyata keçirmək imkanı əldə eləyəcəyik. Bundan əlavə olaraq biz qeyri-formal məşğulluğa nəzarət informasiya ehtiyatının yaradılmasını həyata keçirdirik. Bizim əmək və məşğulluq alt sistemimiz ölkənin bütün kadr və insan resursları fəaliyyətini tam elektronlaşmasına gətirib çıxardacaqdır. Bunun içərisində biz əmək müqavilələrinin kağız formasının ləğvini nəzərdə tuturuq, əmək kitabçalarının dövrədən çıxarılmasını biz hədəfləyirik, sosial sığorta kartlarının ləğvini nəzərdə tuturuq, bütün əmirləşmələrin, kağız üzərində əmirləşmələrin dövrədən çıxarılmasını nəzərdə tuturuq, şəxsi iş anlayışının dövrədən çıxarılmasını nəzərdə tuturuq, ezamiyyə vərəqələrinin aradan çıxarılması nəzərdə tuturuq. Bütün fiziki yoxlamaların və bunun nəticəsində bütün fiziki cərimələrin həyata keçirilməsini biz dayandırılması nəzərdə tuturuq və bir sözlə desək, biz dövlət olaraq hər hansı bir qurumun işə götürənin səhv edib ondan sonra onu cərimələmək metodundan preventiv bir metoda keçid edəcəyik və bunun nəticəsində də
özəl sektorun və istənilən işə götürənin hər hansı bir səhv etmə ehtimalını biz minimuma yendirəcəyik. Əmək münasibətləri sisteminin tətbiqi nəticəsində biz düşünürük ki, əlavə olaraq biz kiçik və orta biznesə də bir dəstək verəcəyik. Çünki bilirsiniz ki, kiçik biznesə başlamaq üçün hər hansı bir sahibkarın, iş adamının müəyyən xərcləri formalaşır və bu xərclər arasında müasib xərcləri var, insan resursları əməkdaşının xərcləri var, hüquqşünasının xərcləri var və bu sistemin tətbiqindən sonra biz düşünürük ki, şirkətlərin ilkin mərhələsində bu xərclərə ehtiyac olmayacaq, çünki bu proqram ilkin mərhələdə orta ölçüdə bu məsələlərin hamısını həll edə biləcəkdir və bugün sahibkarlığın inkişafında önəmli olan məsələlərdən biri hər hansı bir şirkətin, sahibkarın dövlətə sərf edədiyi vaxtın minimuma yendirilməsidir. Və bu istiqamətdə biz düşünürük ki, əmək və məşğulluq istiqamətində bu sistemin tətbiqi ilə biz ona nail olacağıq və sahibkarlığın bizə ayıracağı vaxt minimuma yenəcəkdir. Əgər sahibkar dövlətə ayıracağı vaxtı minimuma yendirə bilirsə, o vaxtını digər istiqamətlərə, sahibkarlığın inkişafına, biznesin inkişafına, təhlillərin və yeni imkanların yaradılmasına sərf etməlidir. Bu proqramın ilkin fazasını yaxın bir ay ərzində tətbiqinə, testinə başlaya biləcəyik. Ümumilikdə proqramın isə tam olaraq tətbiqi yaxın bir il ərzində gözlənilir inşallah.